TikTok'un Çində yerləşən ana şirkəti ByteDance-ın Singapur ofisində böyük qida zəhərlənməsi qalmaqalı yaşanıb. Çərşənbə axşamı TikTok'un rəsmi ofisinə 17 təcili tibbi yardım avtomobili çağırılıb. 60 nəfərin gastroenterit əlamətləri ilə xəstəxanaya yerləşdirildiyi və onlardan 57-sinin müalicə olunduğu bildirilir. ByteDance ofisdə qida təminatı üçün müqaviləli xidmətdən yararlandığı bildirilib. Şirkət rəsmiləri bu vəziyyətin səbəbinin araşdırıldığını və zərər çəkmiş işçiləri maddi və mənəvi dəstək verildiyini açıqlayıb. Bəzi mənbələr iddia edir ki, bu hal haqları pozulduğu iddia edilən TikTok'un bir sıra keçmiş işçiləri tərəfindən bilərəkdən yaradılıb. Digər iddialar isə personalın zəhərlənməsini alternativ sosial şəbəkə şirkətləri tərəfindən bilərəkdən edildiyi irəli sürülür.